Cazibədar, Ulduz, Agün, Kazımova yenidən hər kəsi özünə heyran edib. Big Az xəbər verir ki, fit bədən quruluşu ilə göz qamaşdıran diva göbəyi açıq geyimi və qırmızı köynəyi ilə sadə və şarımlı görünməyi bacarıb. Onun geyimindəki detal isə izləyicilərin gözündən yayınmayıb. Kazımovanın əyninə buskalter geyinməməsi diqqət çəkib. Müğənninin sözü gedən fotosunu təqdim edirik.